Bəxtim, mənə yar ol, deyib çağlaram. Yar olmasa de, bəxtiyar ol görüm. Gələcəyə ümidimi bağlaram. Bir an sonra nə olacaq, bil görüm. Yaz ayları çağıldayan sevmisən. Bu dünyanı oyuncağımı bilmisən. Həyat səni güldürəndə gülmüsən. Hünərim var, ağladanda gül görüm. Dünyamızı yasa, toya bölmüşük. Sevdamızı oda, suya bölmüşük. Ömrümüzü günə, aya bölmüşük. Min arzuya, min diləyə böl görüm. Min arzuya, min diləyə böl görüm.